hasıl olan bir cavab deyil. Axı, yaradılışımıza baksan, inşallah əziz qardaşım da oxuyacaq və qardaşlar da söhbət eləsin. Mən sizi çox yormaq istəmirəm. Amma bunu unutmayaq ki, Allah Teala hədisi qüssüdə o sözümüzün əvvəlində ki, vurguladıq. Buyurur ki, hər gün sənin ömründən gedir, amma heç sən düşünmürsən. Azalır fərqinə varmırsan. Bir zaman vardı, saçımızda, saqqalımızda artıq yoxdur. Amma burada əksəriyyətin cavanlı, qocalı, iç özüm qarşıq artıq dəndən. Bəzi yaşlıların heç saçında, saqqalında mən qara tük belə görmürəm. Bir zaman vardı, qaranın içərisində dəndən ağ, bir zaman ağın içərisində dəndən qara, bir yaş həddi gəlir, heç ağın içərisində dəndən qaradan da əsər əlamət qalmır. Bunlar neyin nəticəsidir? Dünənlərin bugün olması nəticəsindədir də. Dünənlər bugün ola biz bu yaş həddinə gəlib çatmışıq. Buyurur, fələ bil qəlili təqnə və lə bil kəsiri təşbə. İnsanda belə bir xüsusiyyət var. Allah buyurur ki, bəni Adəm, sənə az verəndə qanı olmursan, çox da verəndə gözün doymur. Yəni, az verəndə yeyirsən, şükürünü etmə əvəzinə inşallah aramızda olmaz olsa da tövbə etsinlər. Görsən, yeyir Allah verdiyindən. Hələ yediyinin yağını əlindən, ağzından silməmiş, yediyini mədə həzm etməmiş. İndi nələr nələr deyilir, onda işim yox. Quran məclisini böyükçüyü nəzərə alaraq, ən mədənisi bu olur ki, Allah kəssin bu yaşayışı, belə də yaşamaq olar. Bu nə yaşayışdır? Yəni, bu ifadə belə bəşər tərəfindən Tanrıya verdiyi nemətin qarşılığında naşükürlüyün göstəricisidir. Çox da verəndə o el məsəli var, deyir, tarı verdiyicə bəndə gümana gəlmir. Niyə görə? Əgər həris olsan dünya malına, bu dünya əhlində hamımız da gün kimi günümüzdə görkəm, görünən bir şeydir də. Niyə görə burada, orada, orada, ölkə hüdudlarından, kənarda və s. Bilirsinizmi niyə? Susuz insan şor su içdikdə onun susuzluğu artır. Məsələn, mən susuzam deyək, yoldan gəlmişəm. Əgər burada indi bir qazlı, bir qazsız bu sirabı içsəm, mənim axtardığım sudur. Amma bu mənim yangımı daha da artıracaq. Yəni, əslində onun axtardığı dünya malıdır. Gəldikcə daha da teşnəliyi, susuzluğu artır. Ona görə bir iki sayını itirir. Yəni, az olanda insan qanı olmur. Çox da biləndə görürsən nəticədə bu cür. Odur ki, etibar eyləmə az ömrə əcəl vermə zaman. Gecə gündüz dolanır sürət ilə çərxi zaman. Əzizim, bunu unutma cinən. Getməlisən bu cahandan. Zəhməti bica nədir? Süleymana qalmayan dünya. Və lillahil mülk. Quran-ı kərimdə və ataynəl mülkə vəl hikmə. Biz həm Süleymana mülk vermişdik, həmi hikmət vermişdik. Şərqdən qərbə yeraltı, yerüstü sərvətlərin sahibi idi. Getməlisən bu cahandan. Zəhməti bica nədir? Hər kim olursansa ol, bir günüsü getməlisən bu cahandan. Zəhməti bica nədir? Gər min il ömrün ola, dünya vəfa qılmaz sənə. Ta Həzrəti Nuh Peyğəmbər Ənkəbut Suresi ayə 14-də əzizlərim, elm, Quran əhilləri bilirlər. Allah nə buyurur Ənkəbut Hörümçək Suresinin 14-cü ayəsində? Buyurur, وَلَقَدْ أَرْسَلْنَا نُوحًا إِلَى قَوْمِهِ فَلَبِسَ ف۪يهِمْ إِلَّا خَمْسِينَ مِنْ أَلْفِ عَمْ فَأَخَذَهُمُ الطُّوفَانِ Biz Həzrəti Nuhu 1000 ildən 50 il az, yəni 900 50 il peyğəmbər olaraq, yəni ömrü yox ha, ərsəlna rəsul olaraq, peyğəmbər olaraq yolladı. Yəni 950 il təkcə bu peyğəmbərlik missiyasını həyata keçirib. Baxsaq sonuncu peyğəmbərimiz neçə il ömrülüyüb? 63 il ölənlər üzbəhişdi. 40 yaşında peyğəmbərliyə çatıb, 23 il peyğəmbərlik müddəti olub. Yəni, ömür göstəricisi ilə peyğəmbərlik göstəricisi eyni olmur. Yəni, yaradılışdan 3 mənbə deyəcəm. Məhəllatinin tarixül ənbiyası, peyğəmbərlər tarixi.
İsfahanlı'nın ve merhum Allame Meclisi'nin Hayatül Kulub eserinde var ki, Ravi İmam-ı Cafer Sadık Aleyhisselam'dan soruşur. İnşallah ben sözümü bitiririm. Durmak isteyen azizler olsa dua veririm inşallah. Mürekkez olanlar. Bir neçə dəqiqə sözümü bitiririm inşallah. Aziz kardeşim devam eder inşallah. Bəli, baxmış olsaq Hazreti Adem Aleyhisselam buyurur 930 ve Hazreti Nuh'a geldikdə 2450. Bu üç mənbədə mərhum Əllamə Məclisinin Həyatül Qulubunda, Məhəllatinin Tarixül Ənbiya və İsfahanının bu üç əsərdə öz əksini tapıb. 2450 sual yarana bilər ki, insan da 2450 il yaşaya bilər. Məsələn, 70-ə 80-a çatanda qaş, məsələn, çipri yığılır, insanın sifəti, qaməti əyilir. Yəni 70-ə 80-a çatanda biz fizioloji dəyişikliklərin şahidi olduq. Yəni insanda mı bu qədər yaşayır? İza aradallah li şeyin kun fayakun. Suri Yasin ayə 82. Əgər Allah bir şeyin olmasını istəsə, ol deməsi yetər ki, olsun. Məyər bu qədər kompüter, texnologiya, əsri, müasir sivilizasiya bu gündəmimizdə elm bu qədər inkişaf etməsinə rəğmən, varmı ayın nə zaman yarandığı tarixi dəqiqliyi ilə deyən, günəşin yarandığı, Sirius ulduzu həcminə görə, astronomik hesablamalara görə 2000 dəfə həcmi yerdən böyük olan bir ulduz və digər qalaktikalar hələ ki elm ondan xəbərsizdir, məlumatsızdır. Yəni onu o qədər yaşadan Allah bir yaratdığını bu qədər yaşada bilməzmi? Biraz başqa bir misal vururam daha.